Cingilti və ya daimi vızıltı, yəni tinnitus, eşitməni tədricən zəiflədən prosesdir. Tədqiqatçılar onun təsirini azalda biləcək bir proqram hazırladıqlarını deyiblər. Tinnitus xarici mənbənin nəticəsi olmayan səslərin qəbul edilməsidir. Müalicə olunmasa, kognitiv davranış terapiyası daxil olmaqla bu səsləri idarə etməyin bir sıra yolları var. Bu, insanların səslə emosional əlaqəsini azaltmağa kömək edir, beynin səsini tənzimləmə imkanı yaradır. Bununla belə, kognitiv davranış terapiyası bahalı müalicədir və bir çoxlarına əl çatan deyil. Tədqiqatçılar chatbot vasitəsilə bu səs terapiyasını MindAR adlı proqramını yaradıblar. Auckland Universitetindən tədqiqatın ilk müəllifi və tinnitusdan əziyyət çəkən Dr. Fabrice Bardi biz insanlara beyinlərindəki səslərə nəzarəti bərpa etmək imkanı vermək istəyirik, deyib. Tədqiqatda iştirak edən UCL Qulaq İnstitutundan Dr. Larsi Hanskop tinnitus üçün fərdi yardımın asanlıqla əldə edə biləcəklərini yeyib. Tinnitus üçün fərdi yardımın hər kəs tərəfindən asanlıqla əldə edilə biləcəyini deyib. Ümid edirəm ki, hazırladığımız bu proqram bir çoxlarının əsəblərini qorumağa və beyinlərindəki dözülməz səslər olmadan daha xoşbəxt yaşamağa kömək edə biləcək, deyə doktor bildirib.